Salam değerli izleyicilerimiz, Bakunist'e hoş gördük sizi. Bugün regionda cereyan eden proseslere dikkat çekeceğiz. Bəllidir ki, yine de Erməni Silahlı Qüvvələrinin, separatçılarının Azərbaycana karşı təxribatları devam edir. Üstelik Rusya rəsmi müstəvidə Azərbaycana karşı bir bəyanatla çıxış edir. Azərbaycanı Qarabağda hərbi əməliyyatlar keçirməklə ittiham edir. Mən istəyərdim bu istiqamətdə müzakirələrimizi siyasi elmlər üzrə fəlsəfə doktoru Mətin Məmmədli ilə davam edək. Mətin müəllim, xoş gördük sizi. Xoş gördük. Bəllidir vəziyyət. Vəziyyət heç də xoş deyil. Yenə Azərbaycana qarşı təxribatlar var. Yenə Azərbaycana qarşı ikili standartlı münasibət sərgilənir. Nələr baş verir? Hazır ki, mənzərəni istəyərdim bir şərh eləyəsiz. Buyurun. Son zamanlar sizin də qeyd etdiyiniz kimi bölgədə vəziyyət xeyli mürəkkəbləşib. Təbii ki, burada biz əsas məqamlar hansılardır, onlara diqqət yetirməliyik. Və gərginləşmənin əsas səbəbi təbii ki, Ermənistanın öz üzərinə götürdüyü öhdəlikləri, yəni üç tərəfli bəyanatlarla, həm istər olsun 10 noyabr 2020-ci il, daha sonra 11 yanvar 2021-ci il, noyabrın 26-sı, yenə Moskva bəyannaməsi üç tərəfli. Yəni bu üç tərəfli bəyanatlardan, bəyannamələrdən üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Və konkret olaraq indi biz baxsaq 10 noyabr məsələn 2020-ci il üç tərəfli bəyanatın 4-cü bəndinə görə bu günə qədər artıq çoxdan erməni qanunsuz erməni hərbi birləşmələri bölgəni tərk etməli idi. Yəni Qarabağı tərk etməli idi. Yəni Rusiya sülh məramlı qüvvələrinin regiona yerləşməsi ilə paralel olaraq. Bəli. Amma biz görürük ki, bu günə qədər Ermənistan oradakı qanunsuz hərbi birləşmələrini regiondan çıxarmayıb və bu da əsas destabilizasiya faktorlarından biridir, mənbələrindən biridir ki, yəni davamlı olaraq biz müşahidə edirik ki, son bir il yarımda, yəni post-münaqişə dövründə oradakı qanunsuz erməni hərbi birləşmələri atəşkəs rejimini pozur. Aha. Yəni, sabitliyə böyük bir təhdid yaradır və təəssüf ki, Rusiya sülh məramlı qüvvələri də üzərinə düşən missiyanı lazımınca yerinə yetirə bilmirlər. Yetirmirlər daha dəqiq desək. Bəli. Yəni onlar əslində təmin etməli idi bugünə qədər qanunsuz erməni hərbi birləşmələri bölgəni tərk etsin və bu səbəbdən də ortaya problemlər çıxır, vəziyyət gərginləşir davamlı olaraq, permanent olaraq. İndi Azərbaycan Müdafiə Nazirliyi də yəqin ki, tanış olduz açıqlaması ilə. Yəni, Qarabağ bölgəsində qeyri-adi işlər görmür, qeyri-adi işlər baş vermir. Mövqelərimiz, dislokasiya yerlərimiz dəqiqləşdirilir və bu fonda da ola bilsin ki, o qeyd etdiyimiz qanunsuz erməni hərbi birləşmələri ilə müəyyən qarşı durma halları yaşanır. Moskva bəyanatının ruhuna nə dərəcədə uyğundur Rusiyanın bu cür çıxışları? 22 fevralda bilirsiniz ki, bu ilin 22 fevralında Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında Moskvada müttəfiqlik fəaliyyəti haqqında bir bəyannamə imzalanıb. Həmin bəyannamənin müvafiq bəndlərinə təbii ki, Rusiyanın fəaliyyəti və Rusiya Xarici İşlər Nazirliyinin, daha sonra Rusiya Müdafiə Nazirliyinin son günlərdə verdiyi açıqlama tamamilə ziddiyyət təşkil edir. Hansılardır? Yəni, həmin bəyannamənin biz birinci bəndinə baxsaq, görərik ki, orada ilk növbədə qarşılıqlı olaraq dövlət müstəqilliyinin, ərazi bütövlüyünün, sərhədlərin toxunulmazlığının, suverenliyinin tanınmasından söhbət gedir. Və yaxud 11-ci bəndə baxsaq, görərik ki, hər iki ölkə ilk növbədə ərazisindəki separatçı qurumların fəaliyyətinə imkan verməməlidir. Və yəni, orada müxtəlif bəndlər var, hansı ki, bugün Rusiya müvafiq strukturları, müvafiq nazirliklərinin verdiyi açıqlamalar, ümumiyyətlə, Rusiya sülh məramlı qüvvələrinin regiondakı fəaliyyəti həmin bəyannamə ilə, bəyannamənin ruhu ilə, necə deyərlər, ziddiyyət təşkil edir. Bəli. O, siz qeyd etdiniz, məsələn, bir yanlış mövqi bir tərəfə, digər tərəfdən də, məsələn, Müdafiə Nazirliyinin açıqlamasında Dağlıq Qarabağ ifadəsi işlədilir. Bəli. Dağlıq Qarabağ silahlı birləşmələri işlədilir. Nə deməkdir bu? Yəni, bu Azərbaycan dövlət müstəqilliyinə, ərazi bütövlüyünə olan bir hörmətsizlik kimi biz qəbul edirik. İndi Azərbaycan Müdafiə Nazirliyi buna cavab olaraq xatırlatdı Rusiya Müdafiə Nazirliyinə ki, hər halda ifadələrini dəqiq seçsin. Yəni, bəli. Rusiyanı bu cür çıxış etməyə vadar edən nədir, Mətin Məli? Burada bilirsiniz, Tarix xanım, yəni məsələyə
bir qədər biz geniş yanaşsaq, yəni onu görmək olar ki, Rusiya bütövlükdə regionda münaqişənin, problemin, daha dəqiq desək, problemin həll olunmasına maraqlı deyil. Bəli, həmişə olduğu kimi. Həmişə olduğu kimi, yəni ənənəvi imperiya maraqlarıdır. Yəni məhz bu münaqişələrlə Rusiya regionu öz təsir dairəsində saxlayır. Yəni istər olsun bizimlə Ermənistan arasında olsun, Cənubi Qafqazda bilirsiniz, başqa münaqişələr də var, Asetiya problemi var, Abxaz məsələsi var, post-sovet məkanında digər Ukraynada bugün yaşananları biz görürük. Yəni bu münaqişələrlə manipulyasiya etmək, münaqişələr vasitəsilə regionu özünün təsir dairəsində saxlamaq imperiyaların ənənəvi siyasəti təbii ki, Rusiyada belə bir siyasətdən xali deyil. Yəni strateji olaraq budur. Yəni tam olaraq həllinə o problem. Biz münaqişəni əlbəttə ki, bitmiş sayırıq. Torpaqlarımızın böyük bir hissəsini işğaldan azad eləmişik. Ancaq hələ də ciddi problemlər qalmaqdadır. Yəni Rusiyanın da imkanı var ki, bu problemlərin həllinə bizə kömək eləsin. Yəni Ermənistan üzərində çox ciddi təsir imkanları var və s. Ancaq biz görürük ki, bunun əksini görürük. Bəli, bəli. Əksini görürük. Yəni məsələni qəlizləşdirən, mürəkkəbləşdirən də elə bu məqamdır. Bəli, 44 günlük müharibə zəfərlə başa çatdı. Azərbaycan öz ərazilərini işğaldan azad etdi, amma ermənilərin o bir qrup belə deyək, silahlıları hələ də Qarabağ ərazisində qalır. Müəyyən Azərbaycanın nəzarətində olmayan ərazilərimiz var. Bugün biz Xocalının Fərrux kəndindən danışırıq. Artıq sosial şəbəkələrdə də bu məsələlər müxtəlif aspektlərdə müzakirə olunur və onun azadlığından danışılır, Azərbaycan ordusunun gücündən danışılır. Mətin müəllim, mən istəyərdim bu məsələyə bir fikir çəkəsiniz ki, yanaşma necə olmalıdır? Ümumiyyətlə, Fərrux kəndində bugün Azərbaycan ordusunun nəzarət etməsi məsələsi, düzdür, bu məsələdə mübahisələndirilir ki, belə bir şey yoxdur. Hətta Azərbaycan ordusunun geri çəkilməsi məsələsində bəzi mənbələrdə qeyd olunurdu. Məsələ o deyil. Yanaşma necə olmalıdır? Yanaşma təbii ki, biz istər vətəndaş olaraq, xüsusilə də bu siyasətçilərə aiddir, siyasət adamlarına aiddir. Yəni, belə məsələlərdə kifayət qədər məsuliyyətli yanaşma olmalıdır. Yəni biz əgər qəbul edirsə ki, münaqişə bitib, yəni Qarabağı işğaldan azad etmişiksə, yəni Fərrux kəndi azad olunub və yaxud hansısa bir yaşayış ərazisi azad olunub, mənə elə gəlir ki, bir qədər qeyri-korrekt ifadədir, qeyri-korrekt yanaşmadır. Yəni belə demək olar ki, ordumuz Fərrux kəndinə nəzarəti bərpa edib. Bəli. Yəni təxminən. Və yenə də fikrimi təkrar etmək istərdim, yəni bu məsələlərdə kifayət qədər... Yaxud erməni silahlıları kənddən çıxarılıb. Belə də söyləmək olar. Bir məsələni də qeyd eləyərdiniz, Mətin müəllim. Bu separatçı ermənilərin Göya Qarabağda, belə deyək, arası təhlükəsizlik şurası var. Və bu təhlükəsizlik şurası Rusiya prezidentinə müraciət eləyib ki, sülh məramlıları onların texniki təchizatını gücləndirsin, yəni artırsın bu hərbi gücü. Bununla bağlı. Amma Rusiyada buna səssiz yanaşır. Belə qeydlər var ki, Rusiyanın səssiz yanaşması vaxtilə Donbas-Lugans məsələsinə bənziyir və yenidən orada müharibə alovlana bilər. Yəni, buna yönəlik bir səssizlikdir. Bu istiqamətdə fikirləriniz alın. Tarix xanım, birincisi Qarabağdakı Rusiya sülh məramlı qüvvələrinin sayı məsələsi 10 noyabr 2020-ci il üç tərəfli bəyanatında açıq göstərilib, aydın göstərilib. Yəni 1960 nəfər bölgədə Rusiya sülh məramlı qüvvəsi yerləşdirilməlidir. Yəni, doğrudur, sonralar Rusiya müxtəlif təyinatlı qüvvələrini də orada yerləşdirib. İndi, müxtəlif məqsədlərlə, yəni o sayın da mən dəqiqliyinə bu qədər bu dəqiqə o qədər əmin deyiləm. Bəli, humanitar layihələr çərçivəsində Qarabağdakı bu qondarma rejimin strukturunun belə bir müraciət eləməsi təbii ki, xoşa gələn hal deyil və absurd bir müraciətdir. Və Rusiya əgər bunu nəzərə alıb burada qüvvələrini artırmaq istəyirsə, ilk növbədə Azərbaycanın rəyini, mövqeyini nəzərə almalıdır. Yəni Azərbaycanın mövqeyi nəzərə alınmadan Rusiyanın belə bir addıma gedəcəyini də mən düşünmürəm. Yəni iki ölkə arasında münasibətlər də hal-hazırda elədir ki, düzdür, indi biz görürük ki, münasibətlər də ziddiyyətlidir. Hər halda indi son vaxtlar biz qeyd etdiyiniz kimi müttəfiqlik fəaliyyəti haqqında bəyannamə imzalanıb. İndi Moskva çalışır ki, Bakının, Azərbaycanın Qarabağ məsələsində maraq və mövqeylərini müəyyən mənada həssaslığını nəzərə alsın. Güman edəmirəm ki, onların hal-hazırda müraciətinin bir ciddi siyasi nəticəsi olsun Rusiya tərəfindən. Amma gələcək üçün, bəli, yəni biz görürük ki, beynəlxalq münasibətlər sistemi dinamik bir sistemdir. Yəni, davamlı olaraq vəziyyət
dəyişə bilər. Yəni gələcək üçün müəyyən problemlər yaratmaq potensialı var belə müraciətlərdə. Əlbəttə ki, Mətin müəllim, qeyri-qanuni təşkilatın, ümumiyyətlə separatçı bir rejimin qeyri-qanuni öz başına yaratdığı bir qurumun müraciəti nə olacaq? Yəni orada heç bir əhəmiyyəti, mənası, məna yükü olmayan bir Bəli, heç nədir. Amma Rusiyanın buna reaksiyası Azərbaycan tərəfindən təbii gözlənir ki, sərt reaksiyası olmalıydı. Niyə susur? Susur yenə ikili yanaşma ilə bağlıdır da. Yəni bir tərəfdən bəli bizə deyir ki, beynəlxalq hüquq nöqteyi nəzərəsinə ərazilərini zidonlar, amma bölgədə Qarabağ ermənilər də yaşayır. Onların da hüquqlarını biz qorumalıyıq. Ermənistanla Rusiya bilirsiniz ki, strateji hərbi siyasi müttəfiqdir. Həm iki tərəfli müstəvidə, həm çox tərəfli müstəvidə. Yəni belə bir ikili siyasət həyata keçirir. İkili yanaşma həyata keçirir bizim Qarabağ Qarabağda olan problemlərlə bağlı. Yəni, məsələnin kökündə bu dayanır. Aha. Bu Ukrayna-Rusiya müharibəsi sərhədlərimizin müəyyənləşməsini nə dərəcədə gecikdirdi? Ümumiyyətlə, gecikibmi? Proses gedirmi? İstəyərdim fikirlərinizi buna yönəldəsiniz. Hal-hazırda həqiqətən də Ukraynada baş verən müharibə demək olar ki, dünyanın əsas diqqətini ora cəmlənməsinə səbəb olub. Yəni, istər bu dünyanın aparıcı dövlətləri olsun, qərb dövlətləri olsun, Rusiya olsun, Türkiyə olsun və s. Yəni, bütün dünya dövlətlərinin diqqəti hal-hazırda. Yəni, bir nömrəli məsələ Ukraynadır. Təbii ki, onun da müəyyən təsirləri var. Yəni, bilirsiniz ki, hələ artıq ötən ilin əvvəllərindən Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı danışıqlar prosesi gözlənilir. Ancaq bu günə qədər təəssüf ki, həmin proses başlanmayıb. Təbii ki, o Ukraynada baş verənlər bu prosesi də obyektiv olaraq təsir göstərir. Ancaq mən hesab edirəm ki, çox da uzaq olmayan perspektivdə artıq Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası üzrə danışıqlar prosesi başlayacaq. Yəni, bəli. Bu proseslər Rusiyanın rəsmi müstəvidə Azərbaycana belə deyək də sərt bəyanatlar verməsi və yaranmış, biz bilirik ki, atəşkəs də pozuldu ermənilər tərəfindən. Vəziyyət, ümumiyyətlə gözləntilər nədir? Və Təyruh kəndinin Azərbaycanın nəzarəti altına keçməsi və bunun ətrafında yaranan əks fikirlər, reaksiyalar. Ümumiyyətlə gözləntilər nədir? Qarşıda bizi nə gözləyir? Proses hara aparır? Tarix xanım, yəni biz mən gözləmirəm ki, Rusiya hal-hazırda Ukraynadan sonra Qafqazda özünə ikinci cəbhə açsın. Yəni Azərbaycanın timsalında, eyni zamanda Azərbaycanın ən yaxın hərbi siyasi müttəfiq olan Türkiyənin timsalında. Mən onu gözləmirəm. Hər halda hesab edirəm ki, bir müddət keçdikdən sonra emosiyalar bir qədər səngiyəcək və bayaq da qeyd etdiyimiz kimi Ermənistanla Azərbaycan arasında artıq o həll olunmamış problemlərin həlli məqsədi ilə artıq müəyyən mənada danışıqlar prosesi başlayacaq. Yəni mənim ən çox ehtimal etdiyim yəni hadisələrin inkişafı ilə bağlı yəni budur. Aha. Biz qərbdən Avropadan, Amerikadan deyək ki, Avropadan Azərbaycana qarşı da belə deyək, əks qərarların qəbul olunduğunu gördük. Yenə də Azərbaycanın dövlət müstəqilliyi, suverenliyi sual altına qoyulur. Yəni, Azərbaycan nə qədər desə ki, Dağlıq Qarabağ məsələsi yoxdur, Dağlıq Qarabağ status məsələsi yoxdur, ərazilərimiz bütövləşir, yenə ikili standartlar görünür. Biz bu irsi, mədəni irsin dağıdılması ilə bağlı erməniləri dəstəkləyən bəyanatları da gördük. Bax, bunlara baxanda, bugün ikili standartlar yenə də davam edir. Hansı, belə deyək ki, ehtimalla, hansı nikbinliklə siz bu qənətdəsiniz ki, tezliklə bu məsələlər həll olunacaq? Yox, mən o qənətdə deyiləm ki, tezliklə məsələlər həll olunacaq. Ancaq məsələlərin həlli ilə bağlı hesab edirəm ki, təşəbbüslər intensivləşəcək. Yəni, o qədər iki ölkə arasında dərin problemlər var ki, o qədər fərqli, yəni bir məsələyə fərqli yanaşmalar var ki, onları qısa müddət ərzində həll eləmək doğrusu gözləmirəm. Həm də bu Ermənistan hakimiyyətinin 2-ci Qarabağ müharibəsindən sonra nümayiş elətdirdiyi mövqe ilə bağlıdır. Yəni, bu dövlət və həm də cəmiyyət olaraq Ermənistan görünür ki, hələ də o post-münaqişə dövr reallıqlarını aydın dərk edib bir konkret siyasət həyata keçirə bilmirlər. Ona görə də hər halda hesab edirəm ki, təşəbbüslər daha da artacaq və
düşünürüm ki günlərin birində nəhayət biz inşallah, regionda inşallah. Davalı bir sülhə nail olacaq. Çünki bu problemləri həll etmədən, bu Ermənistan-Azərbaycan arasında olan bu ciddi problemləri həll etmədən bölgədə davamlı sülhdən danışmaq mümkün deyil. Və Azərbaycanın da məqsədi bəllidir. Özünün suverenliyini bütün hallarda Azərbaycanın məqsədini bugünlərdə Azərbaycan Xarici İşlər Nazirliyi, keçən dəfə sizin studiyada da onu qeyd etdik. 5 baza prinsipi təklif edir. Bəli, yəni, bəli. Baza prinsipləri ətrafında biz danışıqlara başlamağa hazırıq. Yəni, baza prinsiplərində də bir qeyri-adi bir şey yoxdur. Tam olaraq BMT nizamnaməsinə, beynəlxalq hüquq normalarına və s. uyğun olan bir təkliflərdir. Yəni, amma hələ ki, təəssüf ki, yenə də Ermənistandan bir adekvat münasibət bu təklifə görməmişik. Aha, Mətin müəllim, bu Fərrux kəndinin Azərbaycan ordusunun nəzarətinə keçməsi məsələsində elə daxildə də müəyyən mübahisəli fikirlər səsləndirənlər oldu. Hətta bundan istifadə eləyərək belə deyək də, hökumətin prezidentin üzərinə gedənlər də oldu. Bir çoxları bunu 5-ci kolonun fəaliyyəti kimi dəyərləndirdi. Necə hesab edirsiniz? Bax, belə bir regionda olan gərginlikdən istifadə edərək daxildə belə güclər aktivləşirmi? Yoxsa nə məsələdir? Tahirə xanım, hesab edirəm ki, ümumiyyətlə, belə bir gərgin atmosferdə, gərgin mühitdə ölkə daxilindəki siyasi qüvvələr yəni, kifayət qədər məsuliyyətli, öz məsuliyyətlərini dərk edib açıqlamalar verməlidirlər. Aha. Yəni, məsələn, Rusiya Müdafiə Nazirliyinin dezinformasiya xarakterli açıqlamasına əsaslanıb hökuməti iddiam eləmək, hakimiyyəti iddiam eləmək təbii ki, doğru deyildir. Ən azı öz ölkəmizin Müdafiə Nazirliyinin açıqlamasını biz gözləyib, ona uyğun, adekvat bir reaksiya ortaya qoyulmalı. Təbii ki, bu indi görünür ki, Azərbaycan siyasi qüvvələrinin içərisində müəyyən partiyalar var ki, hər halda məsələlərə məsuliyyətlə yanaşma. Amma 5-ci kolon məsələsi bəli, bu problemdir. Yəni, yəni var. Ölkə daxil, təbii ki, var. Təbii ki, var və onların fəaliyyəti bütövlükdə, yəni 5-ci kolonun fəaliyyəti, xüsusilə də Rusiya bağlı olan 5-ci kolonun fəaliyyəti ölkəmizin maraq və mənafiyinə, mənafiyi ilə ziddiyyət təşkil edir. Yəni maraq və mənafiyinə təhdid yaratmaq gücündədir. Mən hesab edirəm ki, bu 5-ci kolona da biz cəmiyyət olaraq, dövlət olaraq onların fəaliyyətinə diqqətlə yanaşmalıyıq. Bəli. Bir məsələyə də diqqətinizi çəkərdiniz. Bu, Azərbaycan artıq Xankəndinə qazın verilməsi məsələsini önə çəkir. Artıq bu istiqamətdə müəyyən məlumatlar var. Buna bağlı, bununla bağlı fikirləriniz deyə biliriz. Hesab edirəm ki, doğru yanaşmadır, doğru qərardır. İndi mən dünən baxdım bizim sosial şəbəkələrdə də bu məsələyə bir çox insanlarımız tənqidi yanaşırlar ki, nəyə görə biz qaz verməliyik. Siz fikir verirsiniz, Azərbaycan Qarabağdakı ermənilərə kili yanaşır. Yəni, qanunsuz hərbi birləşmələrə münasibət bir başqadır. Bəli. Xankəndində yaşayan dinç vətəndaşlara münasibət bir başqadır. Çünki Azərbaycan dövləti orada yaşayan erməniləri də özünün vətəndaşı hesab edir. Bəli. O baxımdan, yəni biz həm də dünyaya nümayiş elətdiririk ki, yəni bizim o ermənilərlə problemimiz yoxdur. O ermənilər ki, Azərbaycan vətəndaşlığını qəbul edəcək, Azərbaycan qanunlarına, konstitusiyasına hörmətlə yanaşaraq yaşayacaq, buyursunlar, yaşasınlar. Yəni, ölkəmizin digər vətəndaşları kimi o hüquqlardan istifadə edə biləcəklər. Hüquqlarla yanaşa, eyni zamanda bilirsiniz ki, vətəndaşlığın öhdəlikləri də var. Bəli. O öhdəliklər də həyata keçirilməlidir. Mən hər halda bu addımı doğru hesab edirəm. Mətin əlim, axı sual olunacaq. Hələ bugün Xankəndi separatçıların əlindədir. Özləri üçün bayaq da qeyd etdim. Təhlükəsizlik Şurası yaradı belə bir əlavə qüvvələr də istəyirlər. Biz bilirik sülh məramlarının oradakı davranışlarına. Dəfələrlə qeyd olunub. Belə olan təqdirdə, belə çıxır ki, biz onlara qaz ötürəcəyik, verəcəyik ki, gəlin bizi daha çox yandırın. Mən orada yaşayan ermənilərə yeşcins yanaşılmasının tərəfdarı deyirəm, Tahirə xanım. Hər halda hesab edirəm ki, orada reallıq hissini itirməyən ermənilər də var. Yəni, hər halda o ermənilər də istərdi ki, Azərbaycan vətəndaşı olsunlar, nəhayət dinç şəraitdə yaşasınlar, işlə təmin olunsunlar, bu qədər dərin sosial qayğılardan azad olsunlar. O ermənilər var. Mən hesab edirəm ki, burada da biz bir mənalı yanaşmamalıyıq. Təbii ki, orada cinayətkar bir rejim var, qondarma bir rejim var. Onlara qarşı Azərbaycan dövləti ən sərt üzünü göstərəcək. Həm hüquqi müstəvidə, həm hərbi müstəvidə, həm siyasi müstəvidə. Ancaq vətəndaşlar var ki, orada mən güman edirəm ki, onlar hər halda həmin o qondarma rejimdən, o cinayətkar rejimdən fərqli yanaşırlar. Rusiyanın bu mövqeyi, yəni ki, Azərbaycana qarşı
səsləndirdiyi rəsmi bəyanatı, yəni Azərbaycanı ittihamlayan bəyanatı, Azərbaycanın Laçın dəhlizini artıq bağlanması, yəni 4-cü müddəanın yerinə yetirilməsini tələb kimi ortaya qoymasına imkan yaradır? Bəli, tam şərait yaradır. Yəni Azərbaycan artıq Laçın yolundan, yəni dəhliz kimi istifadə olunur hal-hazırda. Onu dəhliz kimi bağlamaq üçün həm siyasi əsasları var, həm hüquqi əsasları var, həm mənəvi əsasları var. Yəni bugünə qədər baxırsınız ki, yəni Ermənistan, məsələn, üçtərəfli bəyanatın bir bəndi də Zəngəzurda dəhlizin açılması ilə bağlıdır. Dəhliz açıldı mı? Xeyr. Xeyr. Ermənistan açmadı dəhlizi. Və biz məcbur olub İranla yeni dəhliz açmalı olduq. Əgər Zəngəzurdan bizə dəhliz açılmırsa, Naxçıvana və Türkiyə çıxışı olan dəhliz açılmırsa, nəyə görə Laçın dəhlizindən ermənilər Ermənistan bir ovuc erməni ilə dəhliz kimi istifadə etmək? Yəni məntiq yoxdur. Hesab edirəm ki, bu məsələ ətrafında da artıq yəqin ki, konkret addımlar atılacaq. Bu Zəngəzur dəhlizin dediniz, yeri gəlmişkən onun aqibəti nə olacaq? Zəngəzur dəhlizi məsələsinin qapandığını mən düşünmürəm. Yəni o keçən dəfə sizin studiyanızda qeyd etdik ki, İrandan açılan yeni kommunikasiya xətləri Zəngəzura alternativ deyil. Yəni onunla gələcəkdə Zəngəzur dəhlizi ilə yəni paralel işlənməsi nəzərdə tutulub. Yəni düşünürəm ki, nəhayət Ermənistan hakimiyyəti dərk etməlidir ki, onlar biz o dəhlizi verməsə də Azərbaycan Naxçıvanla Türkiyə ilə özünün rabitəsini təmin edəcək. Aha. Yenə də uduzan tərəf Ermənistan olacaq. Çünki Zəngəzur dəhlizi yalnız bizə lazım deyil ki, Ermənistana da lazımdır, Rusiyaya da lazımdır. Və düşünürəm ki, nəhayət onlar bu məsələdə bir doğru qərar verə biləcəklər. Maraqlıdır ki, Mətin müəllim, bir qədər də əvvəl o məsələyə toxunmuşduq. Bir qədər əvvəl Rus sülh məramlarının regiondan çıxması məsələsi qeyd olunurdu. Elə siz də fikirlərinizi bildirmişdiniz. Bugün isə ermənilər onların geri qaytarılmasını, təxminən geri qaytarılmasını istəyir. Bu Rusiya siyasətidir, yoxsa başqa burada maraqlar ola bilər? Yox, burada erməni maraqları da var, təbii ki. Yəni Ermənistan, ermənilər bütövlükdə bir toplum olaraq 100 illərdir ki, Rusiyanın özlərinin hamisi olaraq görürlər, təhlükəsizliklərinin qarantı olaraq görürlər. Ümumiyyətlə, bilirsiniz ki, bölgədə Ermənistan adında dövlət də Rusiyanın layihəsi əsasında yaradılıb süni bir dövlətdir və yenə də o siyasətlərini, o maraqlarını davam etdirirlər. Yəni ki, Rusiyanın bölgədə hərbi siyasi mövcudluğu bir növ onlar üçün təhlükəsizlik baxımından açar rolunu oynayır. Təbii ki, burada Rusiyanın da maraqları var, bayaq da qeyd etdiyimiz kimi. Hər halda siz təsəvvür edin ki, regionda bütün problemlər həll olunsa, Ermənistanla Azərbaycan, Ermənistanla Türkiyə arasında bütün ciddi məsələlər həll olunsa və bu dövlətlər arasında bir tərəfdaşlıq münasibətləri formalaşdırılsa, onda Rusiyanın rolu nə olacaq regionda? Rusiyanın da yeni yanaşması təbii ki, tələb olunur. Ancaq hələ ki, biz Ukraynada da şahid oluruq ki, Rusiyada Rusiya dövlətinin siyasətində yeni yanaşmadan söhbət gedə bilmir. Yəni, ənənəvi qaydada orta əsrlərdən gəlmə bir ənənəvi imperiya siyasətini həyata keçirir. Mən sizə təşəkkür edirəm, Mətin müəllim. Minnətdaram, xoş gəldiniz. Siz sağ olun, dəvətinizə görə.